Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyasında çalışan işçilərin peşə bacarıqlarının və əmək keyfiyyətinin təkmilləşdirilməsinə kömək məqsədi ilə media haqqında yeni qanuna uyğun olaraq redaksiya siyasəti və peşə qaydalarına dair məsələlər müzakirə edilib. Müzakirələrdə telekanalın yaradıcılıq, ictimai-siyasi, texniki və digər departamentlərinin nümayəndələri, aparıcılar iştirak edib. Müzakirə olunan məsələlər telekanalın daxili intizam qaydalarında da öz əksini tapır və heç hər bir işçi ilə bağlanan əmək müqaviləsinin tərkib hissəsi sayılır. Qeyd edək ki, redaksiya siyasəti və peşə qaydalarına dair məsələlərə media subyektinin fəaliyyətində rəhbər tutduğu əsas prinsiplər xəbər və şərh anlayışlarının fərqləndirilməsi, xəbər mənbələri ilə iş, təksib və düzəliş anlayışları haqqında məlumat, müəllif hüquqları, sosial mediada jurnalistin davranışı, peşə etikası kimi bəndlər daxildir. ATV-nin daxili qaydalarının media haqqında yeni qəbul olunmuş qanun tələblərinə uyğunlaşdırılması üçün ATV-nin kollektivi ilə müzakirələr aparılıb, redaksiya və bölmələrin iştirakı ilə yekun sənəd qəbul olunub və bu qaydalar artıq ATV-nin rəsmi internet saytında yerləşdiriləcək.